Yəqin ki, bu görüntülər hər birinizə tanış gəlir. Bu görüntülərdəki Bərdə rayonunun şəhidi Pərvinin atası Vüqar kişidir. Bir neçə ay bundan öncə mən də düşünürdüm ki, Vüqar kişini həqiqətən yol patrul xidmətinin əməkdaşları, Vüqar özü belə demişdi mənə ki, köynəyini cırıblar. Bu görüntüləri də güya demişdi ki, onlar montaj ediblər. Amma əslində bu görüntülərdə də görsəndiyi kimi mənə həmin vaxtı orada maşında olan bir qazi dedi ki, heç mən maşından düşmədim ona görə. Çünki gördüm Vüqar kişi öz kimi köynəyini cırıb şüvənlik edir və yol patrul xidmətinin əməkdaşlarını ilişdirməyə çalışır. Ona görə düşmədim maşından. Bu görüntülərdə Vüqar kişi Şəmkir postunda bir neçə polisi şərləyərək başqasının maşınını sürür. Maşın yiyəsi avtomobildə olmadığı halda, sürücülük vəsiqəsi, sürmə hüququ olmadığı halda avtomobili onu saxlayırlar və ona maşını duracağa təmin etməsini, qanunun tələblərinə əməl etməsini xahiş edirlər. Vüqar kişi bir anda, bax bu görüntülərdə də görürsünüz, köynəyini cırır və elə bir fikir yaradır, təəssürat yaradır ki, güya şəhid atasının köynəyini cırdılar. Həmin vaxtlar düşündüm ki, şəhid atasına qarşı yol patrul xidmətinin əməkdaşları bu hərəkəti eləməyi düzgün deyil. Amma sonradan məlum oldu ki, əslində yol patrul xidmətinin əməkdaşlarının heç bir günahı yox idi. Bilmirəm, bu işdə cəzalandırılan oldu yoxsa yox, amma təəssüf hissi ilə bildirmək istəyirəm ki, həmin videonu Vüqar kişi mənə də inandırmışdı. Şəhid atası olduğunu görə ona etibar edib paylaşmışdım. Sonra qarşıma bax bu gördüyünüz video çıxdı. Bu videoda da Bərdədə ondan bir il öncə, yoxsa il yarım öncə Bərdə post qayısında Vüqar kişinin yenə bir növbəti qanunsuzluğu və yol patrul xidmətinin əməkdaşına qarşı Vüqar kişinin təxribatı və şəhid ailələrini ora yığıb orada özünü haqlı çıxartma istəyi çıxdı qarşıma. Bax bu videoda, gördüyünüz bu videoda. Daha sonra Vüqar kişi ilə söhbət edəndə məlum oldu ki, Vüqar kişi kiminlə söhbət edirsə eləsin, onların səslərini yazır. Dünənləri aramızda aqressiv çaxnaşma oldu və Vüqar kişi ümumi qazilər haqqında narahatlıq yaradan söz dediyinə görə onunla atışdıq və normaldır. Bir kişi ilə kişi arasında çaxnaşmada qışqır-bağır olur və mən onun özünə